Salam dostlar, bugünkü videomda istədiyim motivasiya məktubu ilə bağlı sizə məlumat verim. Nəyə görə motivasiya məktubu önəmlidir ümumiyyətlə? Demək, motivasiya məktubunda siz nəyə görə bu universiteti, nəyə görə bu təqaüdü, nəyə görə bu ölkəni seçdiyinizə belə deyək, əsaslandırma həyata keçirirsiniz. Ümumiyyətlə, adı motivasiya məktubudur, biraz romantik səslənir, amma deyim ki, bu mənim üçün şəxsən bu justification paper daha çox adlandırılmalıdır, nəinki motivasiya məktubu. Çünki justification paper, yəni əsaslandırma sənədi. Siz burada ümumiyyətlə digər sənədlərdə qeyd etdiklərinizi belə deyək də ortaya qoymuş olursunuz. Onları bir növ təsdiq etmiş olursunuz. Məsələn, tutalım sizin IELTS nəticəniz, TOEFL nəticəniz, tutalım yüksəkdir, 7.5 IELTS nəticəniz var. Amma sizin motivasiya məktubunuz qrammatik səhvlərlə doludursa, bu əlbəttə yaxşı göstərici deyil. Bu demək ki, artıq ziddiyyət var. Çox önəmlidir ki, sizin digər sənədlərinizlə motivasiya məktubu arasında heç bir ziddiyyət olmasın. Motivasiya məktubunun özündə heç bir ziddiyyət olmasın. Ümumiyyətlə, bu sənəd göstərməlidir ki, nəyə görə 800, 1000-1500 ərzənin içərisində sizin sənəd ən yaxşıdır, sizin müraciətiniz ən yaxşıdır və nəyə görə siz bu təqaüdü qazanmağa layiqsiniz. Ümumiyyətlə, motivasiya məktubu belə bir şeydir ki, ola bilsin ki, universitetdə motivasiya məktubsuz qəbul etsinlər, amma indiyə qədər heç bir təqaüd proqramı görməmişəm ki, motivasiya məktubu tələb etməsin. Onlar hər zaman belə deyir, motivasiya məktubu tələb edirlər. Və çox önəmlidir ki, motivasiya məktubunun strukturu yaxşı olsun, giriş, əsas hissə və daha sonra gələcək planlarınızın əks olunduğu hissə yaxşı formada əks olunsun. Və motivasiya məktubunu yazarkən hüquqlardan geniş istifadə etməyinizi məsləhət görərdim. Amma çox belə deyək, o tökülən söz olmasın, abartmadan. Xüsusən birinci cümlə hüquqla başlasa çox yaxşı. Məsələn, bu ola bilər sizə, sizdən belə deyək də, hər hansı bir kitaba istinad ola bilər. Ola bilsin, bu heç akademik bir kitab deyil, amma belə bir əhəmiyyətli bir kitabdırsa çox yaxşı bir şeydir. Yəni, göstərir ki, siz internet cümlələrindən istifadə etmirsiniz, sadəcə copy-paste-dən istifadə etmirsiniz, öz ideyalarınız, öz belə deyək də, yanaşmanız var bir məsələyə. Daha sonra motivasiya məktubunun içərisində də hüquqlardan istifadə edə bilərsiniz. Hüquq, yəni qarmaq deməkdir, yəni ingilisində özünüz bilirsiniz yəqin ki. Sadəcə olaraq hüquq necə istifadə olunur? Siz orada xüsusi elementlərdən istifadə edirsiniz. Beləliklə, bu oxuyan şəxsi həm daha çox maraqlandırmış olursunuz öz yazınızla, həm də göstərmiş olursunuz ki, bu, yəni dediyim kimi, copy-paste cümlələr deyil. Və yaxşı olar ki, məsələn, QS Ranking deyilən bir sayt var, universitetlərin reyting cədvəli çap olunur. Həmin o sayta gedib baxa bilərsiniz universitetin, müraciət etdiyiniz fakültənin reytinginə və onu qeyd edə bilərsiniz ki, məsələn, filan saytda mən baxdım və sizin reytinginiz bu qədərdir, tutalım, bu mənim üçün çox önəmli idi. Tutalım, top 400-dədir, mən həmişə istəmişəm ki, top 400-də olan bir universitet olsun və daha başqa əsaslandırmalarla siz əsaslandırırsınız ki, nəyə görə bu universiteti seçmişsiniz, bu da çox önəmli dediyim kimi. Demək, və yaxşı olar ki, motivasiya məktubunu özünüz yazasınız. Bu çox önəmli bir detaldır yenə də. Çünki, belə deyək, motivasiya məktubunu heç kim sizi nə sizdən yaxşı tanıya bilməz, nə də sizdən daha yaxşı, mən belə düşünəm ki, sizin bacarıqlarınızı təqdim edə bilməz. Yəni, heç kim sizin yaxşınızı sizdən daha çox istəyə bilməz. Buna görə də yaxşı olar ki, özünüz yazasınız. Bizdə sadəcə olaraq bir qədər çətindir, çünki insanlar test demili adətən qəbul olunur universitetdə. Bizdə bu mədəniyyət olmadığı üçün bir qədər çətin olur, bunu başa düşürəm. Amma yəni, məşq edərək bunu öyrənmək mümkündür və internetdə kifayət qədər nümunələr var, onlar götürüb baxa bilərsiniz. Demək, motivasiya məktubu ilə bağlı başqa nəyə deyə bilərəm? Yaxşı olar ki, gələcək planlarınız sadəcə özünüzlə bağlı deyil də, təmsil etdiyiniz icmam olsun, daha sonra ölkəm olsun, onun da bir faydası toxunsun və yaxud siz sadəcə əlaqələndirə bilərsiniz. Bu da çox düşünmürəm ki, elə bir çətin bir şeydir. Yəni, ən adi bir işin belə siz cəmiyyətlə əlaqəsini əlaqələndirə bilərsiniz. Və motivasiya məktubu yazdıqdan sonra çox yaxşı olar ki, siz bu işdən anlayan, bir təcrübəsi olan insanlardan kömək istəyəsiniz ki, sizin motivasiya məktubunuzu oxusunlar, qiymətləndirsinlər və sizə öz, belə deyək də, o feedback deyirlər də, rəylərini, şərhlərini təqdim etsinlər ki, nəyi düzəltsəz yaxşı olar, nə artıqdır, nə əskikdir və s. bunlar qeyd olunsun. Mən özüm deyim ki, öz təcrübəmdən deyim ki, bundan istifadə etmişdim motivasiya məktubumu yazarkən. Yəni, dostlarıma, Mehribana və Hökməyə xüsusən təşəkkürümü bildirirəm. Və bundan əvvəl də müraciət etdiyim təqaüdlərdə çox fərqli şəxslər əslində, yəni biliyinə, sabadına, ağlına güvəndiyim insanlar göndərilmişdim. Yəni, belə bir şeylər olmuşdu. Çox yaxşı bir şeydir ki, başqasının gözü ilə baxmaq həqiqətən çox yaxşı bir şeydir. Başqa bir gözün baxması deyək də. Yəni, siz özünüz nə qədər ağıllı olsanız belə, yaxşı olar ki, başqa bir adam da baxsın, analiz etsin və sizə öz şərhlərini bildirsin. Belə istədim bu videonu çəkim, həm imtahanlarımız bitib, biraz boş vaxtımız var, həm də ki, Afrikada artıq son 3 günümüz qalıb.
istədim burdan da bir xatirə videosu qalsın. Təşəkkür edirəm. Sağ olun.